İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah sursatlarının aşkar edilməsi məqsədi ilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə Regional qrupundan Unikal Orqa verilən məlumata görə, Zəncilar rayon polis şöbəsinin əməkdaşları rayonun Ağıçişlər kəndi ərazisində keçirdikləri növbəti nəzarət profilaktiki tədbirlər nəticəsində meşəlik ərazidə düşmənin atıb qaçdığı xeyli sayda silah sursat aşkar ediblər. Polis əməkdaşları 3 avtomat, 1 pulomiyot, 89 qumbara və alışdırıcıları, 42 qumbara atan mərmisi, 11 qrant mərmisi, 16 daraq, 10 mindən artıq müxtəlif çaplı güllələr və digər döyüş sursatları götürərək aidiyyəti üzrə təhvil veriblər.